Gəncədə yanğınlara qarşı qabaqlayıcı tədbirlərin səmərəliliyini artırmaq məqsədilə regional müşavirə keçirilib. Ekologiya və Təbii Sərvətlər Fövqəladə Hallar Nazirliklərinin birgə həyata keçirdiyi sadəcə 5-ci müşavirədə 13 şəhər və rayonun icra hakimiyyəti nümayəndələri, fermer, kənd təsərrüfatı mütəxəssisləri iştirak edib. Müşavirənin əsas mövzusu meşə yanğınlarına qarşı mübarizə tədbirlərinin aparılması, nəzarət tədbirlərinin gücləndirilməsində aidiyyatı qurumları bu məsələyə cəlb edilməsidir. O da xüsusilə qeyd edilib ki, Respublikada 2012-2022-ci illərdə baş verən 200 yanğın hadisəsi zamanı 2300 hektara yaxın əkin və meşə sahəsi yanıb, bununla da dövlətə 342 min manat ziyan dəyib. Məsələ bunun üçün də belə qabaqlayıcı maarifləndirmə tədbirlərinin keçirilməsinin vacibliyi vurğulanıb. May, iyun, iyul və avqust ayları isə yanğın hadisələrinin intensiv baş verdiyi aylar kimi xarakteriz edilir. Meşə yanğınlarının 90% isə insan fəaliyyətinin nəzarətsiz qalan alovun söndürülməməsi nəticəsidir. Olur. Yanğınların baş verməməsi üçün əhalinin ehtiyat tədbirlərinə əldən verməməsi tövsiyə olunur. Tədbirdə həmçinin 30 il işğalda olan torpaqlarımızda ermənilərin törətdiyi eko cinayətdən də danışılıb, eləcə də iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Həm Fövqəladə Hallar Nazirliyi tərəfindən, həm də ki bizim Ekoloji Təbii Sərvətlər Nazirliyinin regiondakı yerli qurumları tərəfindən bununla bağlı çox sıx maarifləndirmə işləri aparılır. Mən özüm də iştirakçı olduğum bir neçə təlimlər keçirilir. Aidiyyəti qurumların birgə təlimləri keçirir. Bu qarşılıq hər hansısa bir yanğın hadisəsi baş verəndə əlaqələrin qurulması, təcili müdaxilə olunması baxımından çox vacibdir. Və əlbəttə ki, əhalimizin məsələyə münasibətinin dəyişməsi.